Deməli bu avtomobildir. Hissələri də avtomobilin qapısıdır. Ehtiyat təkəri burdadır. Yük yeridir. Mühərrik yeri buradır. Sükan arxası, siqnalı, antenası, təkəri, hər şeyi, buferi hər şeydən qoruyur. Şoy biznesə aid edək, bu sferaya aid edək. Bu sferada Zülfiyə xanım, siz bunların hansını özünüzə bənzədirsiniz? Hansı hissəsini? Mikrofonu götürün. Maşının. Mən rolu istəyərdim, istədiyim səmtə döndərim. Fırrada sənə. Deyəsən, bu sükan məndə olaydı, sağa sola fırrada idim. Və sənət dostlarımızdan birini nəyə bənzədərdiniz? Öz sənət, elə saz ifaslarından. Valla, nə bilim. Aha, bəsən amma akşini. Siqnal olsun. Siqnal olsun. Siqnal akşindir. Yaxşı, sizdən keçək. Yusuf müəllim, siz özünüzü, bax bunlardan hansına qapı, sonra mühərrik var, təkərlər var, qabaq işıqları var, sonra burada ortada güzgü var. Hansına özünüzü? Mən elə sözümüzü sükan deyəcəkdim. Yox, dedi artıq, onu dedi. Amma mən orada özümü o sürəti artıram. Haa, ona. Bəs sənət dostlarınızdan birini də deyin, onu da ona bənzədin. Sənət dostlarımda bu maşının, deyərəm, təmiz görünməyində, səliqəli görünməyində elə yanımda oturan bu, mən bu dostum İsrailə deyərdim. İsrail. İsrail o da səliqəli adamdır. İsrail müəllim. Həm hərəkəti, maşın şıp-şıllayır deyir. Özünüz, şümal oğlanda. İsrail müəllim, özünüz bəs bu ehtiyat... Mən özümü maşının güzgüsünə. Güzgüsünə. Yan güzgülər yoxsa orta güzgüsünə? Qabağda olan güzgülər. Hə, da maşın oturan kimi. Bəs sənət dostlarınızdan? Mən sənət dostlarımdan, yəni orada maşının gücü, yəni onun mühərrikindədir. Mühərrik kimə bənzədirsiniz? Yox da bir-birisə deməyin. Hə, niyə? Başqasını. Başqasını deyin. Başqasını mən kimə deyim? Mühərrik olmasa ehtiyat təkər olsun, antenası olsun. Yox, təkər olmaz da, indi birinin adını yerə deyə mənə təkərə oxşatdı. Nə var təkər, hərəkət eləyir, dayanmır. Məsələn, Cavad Rəcəbov təkər ola bilər, fırfırranı burada. Yox, onu deyə bilmərəm. Niyə? Sadəcə olaraq qapısını. Qapısını kimə? Əli Kiram. Əli Kiram qapıdır, aydındır. Babək, sən gülmə, sən də götür görək. Valla, mən özümü motorxanada görürəm. Mən o beyin olmasa heç biri hərəkət edəyəməz. Elə artıq o cürə mühərrik. Da bu qədər sənət adamlar... Hərəsiz bir şey seçsi, yəni mənə heç nə qalmadı. Ona görə mənə də qalmadı. Niyə orada təkərdən başqa ehtiyat təkər var, akumulator var, antena var? Təkər nəzadla şey deyir. Dangrat var, Yusuf müəllim demişkən. Motoru seçməyib. Yaxşı, başqa dostlarımdan biri... Dostlarımdan kimsə hansı ehtiyat seçsinə bənzədirəm? Bizim elə bayaq burada sintisator ifadçısı Heydər. Onu kim tanır? Qarşı, tanınan adamlardan. Tanınan adamlardan. Musiqiçi camiasından. Oxuyanlardan. Oxuyanlardan. Valla. Elə hamısından yaxınlar. Dostların birinin adını deyə qarşı, filan-filandı. Nə çətin, elə ki, imtihana çəkirəm bunu. Sən ehtiyat təkəri oldu. Ehtiyat təkəri Zülfiyə xanım. Yəni, indi təkər deyəndə ehtiyat təkər deyəmirəm. Bir anamdır, hə, vəz salam. Ehtiyat təkərin odur da, qədər. Sabah rus demişsən, bir balaca, onun üstə qasacaqsan. Ay, sağ ol. Arzu xanım, siz? Özünüzü. Benzin tökülən hissəsi. Bak. Bakına bənzədir. Çünki benzin dolmasa... Neçə litr tutarsan? Neçə litr? 90-lıq da var. Maşını neçə litrdir? Onu bilmirəm. Maşın harisa 90 litrdir. 90 litrdir. Sonra? Dostlarınızdan? Dostlarımdan... Dostlarımdan yox, sənət yoldaşlarımdan bəzilərini, şüşə siləni var ya, o tərəf, bu tərəf gedir. Kimi? Bəziləri var da. Adını bəziləri. Yox, ad olmalıdır, xanım ad. Ad yoxdur, adsız. Şüşə silən pislik ki, tərdə təmizləyir də, çirkabları təmizləyir. Olsun. Kim? Nəmin vardır bir iki nəfə. Adını deyir də, adını. Adsızdırlar. Ay xanım, orada pis bir şey yoxdur, şüşə silir, tərdə təmizləyir. Ad çəkmək istəmirəm. Ad olmalıdır. Başqa isə... Bu, babəklə, bunlar nə çətin adamlardır. Deyin, qutarım, vaxt gedir. Yaxşı, sağ tərəf, maşının sizenik deyirlər də, sağ tərəf. Oturacağı. Oturacağın, bəli. Kimə? Sağ hissədən kimə? Ad deyil, ad. Ad fikirləşirəm. Bəyəxdən gəlir, bizdəyəndə fikirləşirəm. Sərdə fikirləşir də? Hə, valla, özümü fikirləşirdim ki, nə deyə bilərəm özüm haqqımda. Zaharın gözəlliyi odur da, adama sual verir, cavabını istəyir. Türkan Vəzadə deyim. Hası, oturacaq? Hə, sağ tərəf. Yaxşı olsun.